İyulun 3-də Azərbaycan Prezidenti İlham Əliyev Bakının Binəqədi rayonunda yenidən qurulan Heydər Əliyev adına Mədəniyyət və İstirahət Parkında yaradılan şəraitlə tanış oldu. Məlumat verildi ki, Heydər Əliyev adına Mədəniyyət və İstirahət Parkı 4,5 hektar sahəni əhatə edir. Parkın yenidən qurulmasına ötən ilin avqustunda başlanıb. Yenidən qurma işlərinə yerli və xarici mütəxəssislər cəlb edilib. Parkdakı yararsız tikillər sökülüb, kommunikasiya xətləri yenilənib. Parkın landşaft örtüyündə 167 növ nadir ağac, kol və bitki növlərindən istifadə edilib. Burada relyef nəzərə alınmaqla müasir üslubda hazırlanan körpülərdən, şəlalələrdən, fəvvarələrdən, çeşmələrdən və digər kiçik memarlıq elementlərindən geniş və məharətlə istifadə olunub. Uşaqlar üçün müxtəlif attraksionlar, yeriləncəklər və digər idman və oyuncaq elementləri quraşdırılıb. Parkın mərkəzində müasir texnologiyalardan istifadə etməklə milli və dünya musiqi nümunələrindən təşkil olunan kompozisiyalardan ibarət musiqili fəvvarə bura xüsusi yaraşıq verməklə yanaşı istirahət edənlərin könlünü oxşayır. Parkda xalqımızın ümummilli lideri Heydər Əliyevin abidəsi, Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının inzibati binası və sair inşa edilib. Dövlətimizin başçısı parkda yaradılan şəraiti yüksək qiymətləndirdi.